Ukrayna ile müharibe olarsa Azerbaycan əskerlerinde hiçbir zamanet yokmuş, təminat yokmuş. Azerbaycan əskerlerinde Ukrayna'ya karşı dövüşürüz. Rusya öz imperialist siyasetini hayata geçirirken, Azerbaycan'ı da bu prosese iştirakçı kimi cəlb etmek istəyir. Bu sözleri Kanal 13'e müsahibesi zamanı Azerbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Fuad Qəhrəmanlı deyib. Qəhrəmanlı sabah Rusiyanın Ukrayna ile olası müharibəsində Azerbaycan əskərlərinin Rusiya tərəfindən döyüşdürüləcəyini bildirib. Bugün biz siyasi baxımdan Rusiyanın yanındayıqsa, sabah həm də hərbi baxımdan olacağıq deyə Fuad Qəhrəmanlı əlavə edib. Faktiki olarak bu bəyannamədə nəzərdə tutulan indi oxuduğunuz müddə Şuşa bəyannaməsini ikinci plana salır. Rusiya ilə biz ola bilməz ki, həm Rusiya ilə həm də NATO özü olan Türkiyə ilə hərbi əməkdaşlıq edir. Çünki bunlar bir-birinə rəqib güclərdir. Rəqib qüvvələrdir və bu gün Ukrayna məsələsində bunlar arasında qarşı durmada getdikcə daha da dərinləşir və hərbi münaqişə artıq ehtimallarını yaranır. Belə bir vəziyyətdə Azərbaycan necə həm NATO üzvü olan Türkiyənin hərbi əməkdaşlıq edir, həm də Rusiyanın özdə bircə belə deyək, əməliyyatların planlaşdırılması, komanda qərargah fəaliyyətinin həyata keçirilməsi, bu faktiki olaraq bu müddəanın həmin müqaviləyə salınması riskinə deməkdir. Rusiyanın, Azərbaycanın təhlükəsizlik məsələlərini özünün kontrolü, nəzarətinə götürməsi deməkdir. Azərbaycanın hərbi fəaliyyətini özünün nəzarət altında olması deməkdir. Əməkdaşlıq adı altında, bircə fəaliyyət planlaşdırması adı altında əslində Rusiya Azərbaycan ordusunun fəaliyyətinə faal şəkildə müdaxilə edəcək. Biz gördük, nəyə görürük? Türkiyə ilə bizim hərbi əməkdaşlığımız müddətimizdə Türkiyə ordusunun hərbisinin Azərbaycana nə qədər müsbət töhfələr verdiyini, Azərbaycan ordusunun döyüş hazırlığının artırılmasında, şəxsi heyətin formalaşmasında iştirakçını gördük və bu bizə müsbət nəzər göstərdi. İndi eyni iştirak imkanını müfəddə edir. Biz Rusiya üçün yaradırıqsa, bir Nəcməddin Sadıqov bu boyda ölkəni boğaza yığmışdı və bizim nə qədər igidlərimizin qurban getməsinə, qanının tökülməsinə, nə qədər anaların göz yaşlı qalmasına səbəb oldu. Bu xainin Azərbaycan ordusunda baş qərargah rəisi olması və onun ətrafında özü kimlərin və tutaq ki, biz tərtər cinayətlərin hələ axan o qanı qurumuyubdur. Və belə bir adi bir məhdud çərçivədə bir düşmən qruplaşmasının bizim ordumuzun içərisində olması Rusiya bağlı qruplaşma bizə hansı bədəlləri verdi? İndi təsəvvür edin, biz ordumuzu açırıq Rusiya üçün açıq vəziyyətdə ki, bu ölkə bizimlə bircə bu ordunu həm şəxsiyyətin formalaşmasında, həm döyüş təlimlərinin keçirilməsində, döyüş hazırlığının həyata keçirilməsində bizimlə bir yerdə iştirak edir. Azərbaycan hərbisinə Rusiyanın nüfuz etməsinə imkan yaradır. Halbuki biz bir nömrəli qorunmalı olduğumuz Rusiya təsirini Azərbaycan ordusundan qorunmaq bizim üçün önəmli bir strateji vəzifədir ki, Rusiyanın hər hansı müdaxilə imkanı olması. Və yaxud da o sadəcə nəzərdə tutulur ki, bir təhlükələr yarandığı halda bu tərəflər bir-birinə müdaxilə hərbi yardım edə bilərlər. Bizim hansı təhlükəyə qarşı Rusiya bizi müdafiə edəcək? Bizim əsas təhlükəmiz kim tərəfindən? Ermənistan tərəfindən. Torpaqlarımızı kim işğal edir? Ermənistan tərəfindən. Ermənistan ilə Rusiya arasında imzalanmış hərbi əməkdaşlıq müqaviləsinə görə Ermənistanın bu gün bütün hərbi təchizatı, ordusunun komplektləşməsi, müharibədən sonra məlum olmuş, darmadağın olmuş, ordusunun yenidən formalaşdırılması, bütün texniki təchizat işləri Rusiya tərəfindən həyata keçirilir. Bizim düşmənimizi silahlandıran, bizim düşmənimizi yenidən bizə qarşı gücləndirən qüvvə ilə biz hansı hərbi təhlükəyə qarşı müdafiə olmalıyıq? Rusiya bizim düşmənimizi himayə etməyə məcbur. Deməli, burada söhbət düşmənə qarşı müdafiədən getmir. Azərbaycan üçün olan hərbi təhlükələrdən getmir. Burada söhbət ondan gəlir ki, Rusiya öz imperialist siyasətində həyata keçirərkən Azərbaycanı da bu prosesdə iştirakçı cəlb eləmək istəyir və həmin bəyannamə çərçivəsində sabah Ukrayna ilə müharibə olarsa Azərbaycan əskərlərində heç bir zəmanət yoxmuş, təminat yoxmuş ki, Azərbaycan əskərlərində Ukraynaya qarşı döyüşdürəcək. Çünki Rusiya özünə qarşı bunu təhlükə hesab edəcək, ortada müqavilə var. Bəyannamə var, bu bəyannamə əsasında Azərbaycan ordusu da Rusiya yardım edir. Adını belə qoyuruz, Rusiya yardım edir. Əslində Fuad Bey'lə biz verilişdə bu sual qoymuşuz ki, Ukraynada vətən savaşı biz kimin yanındayıq?
bugünkü bəli, bu bu ola gətirəcək ki biz Ukraynaya qarşı Rusiyanın yanında olacaq. Bugün siyasi baxımdan Rusiyanın yanındayıq, sabah da hərbi baxımdan Rusiyanın yanında olacaq. Və bunun Azərbaycan üçün, Azərbaycan hakimiyyətinin faydası bilirsiniz nədir? Mənfəəti nədir? Burada maraq nədir ibarətdir? Mən bayaq dedim, burada milli maraqlar, dövlət maraqları deyil, hakimiyyət maraqları əsasdır. Burada əgər sabah bu ölkədə dinc demokratik mübarizə güclənərsə, Azərbaycan xalqının etirazları qarşısında hakimiyyət çətin vəziyyətə düşərsə, o zaman Rusiya müraciət edib bu sərə kümk yardım olacaq bu salınlar qarşı. Məsələ budur, bu qədər.